Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Son vaxtlar show biznes nümayəndələri tez-tez 400-500 minlik maşınları, bahalı villaları, bağ evləri ilə öyünürlər. Bu isə cəmiyyətdə bəzən ciddi etirazlara səbəb olub. İddialara görə bu vəziyyət davam edərsə, yaxın gələcəkdə təhsilli gənclərin sayı get-gedə azalacaq, onlar yaxşı yaşamaq üçün show biznesə qatılmaq istəyəcəklər. Qeyd edək ki, meyxanaçı Namiq Qaraçıxurlu da bugünlərdə bahalı maşını ilə gündəmə gəlib. Hazırda onun idarə etdiyi 500 min manatlıq Bentley markalı avtomobili müzakirə mövzusudur. Bəs görəsən, bu durumu dəyişmək mümkündürmü? Bunun günahkarı kimlərdir? Mövzu ilə bağlı Yeni Sabah. Azad danışan yazısı, publisist Xeyrəddin Qoca bildirib ki, uzun illər millət vəkili, baş konsul kimi çalışsa da daim sadə yaşayıb, istəyirəm məni tanıyanların xarici ölkələrdə də villaları, mənzilləri olsun, bunun nə ziyanı var? Əksinə, xeyri var ki, mən həmin ölkələrə gedəndə deyim mənzilin açarını verin, 3 gün orada qalım, mən yazısıyam, millət vəkili, baş konsul olmuşam, amma həmişə sadə insanlar kimi yaşamışam. Həmişə də çoxlu ehtiyaclarım olub. Bir maşını 14 il sürmüşəm. İndi istifadə etdiyim Ford Focus markalı avtomobilin 11 yaşı var, yəni çox köhnədir. Mən də bahalı, rahat maşın sürmək istərdim. Deməli, bacarığım olmayıb ki, buna nail olmamışam. Hamı eyni yaşaya bilməz. Allaha şükür edirəm ki, yaxşıdır, bu da var olmayanlar nə etsinlər. Yazısı qeyd edib ki, tez-tez var dövləti, evin maşını ilə öynən show biznes nümayəndələrinə ulduz demək olmaz. O, bu mövzuda telekanalları və mətbuat orqanlarını günahlandırıb, qaldı böyük-böyük sərvətləri olan müğənnilərə 90% nə müğənnidir, nə məşhurdur, nə də ulduzdur. Sadəcə olaraq, pulunu haralara xərcləməyi bilməyən cahil insanlarımız onları toya çağırıb, ciblərini pulla doldururlar. Onlar da orada-burada müsahibə verib, görməmiş kimi var dövlətlərini cəmaatın gözünə soxurlar.